iki məşhur aktrisa üz-üzə gəldi. Aktrisa Naibə Allahverdiyevadan ünvanlı atmacalar. Sən özü-özünə ad qoyanda qıraqdan çox gülməli görsənir. Tərəflərin toqquşma nöqtəsi gözəl Kleopatra obrazıdır. Kleopatra'nı oynamaq istədim. Deyirlər, istedadın varsa, bu meydan, bu da sən. Göstər özünü. Bu misal şov-biznesin hazırki halından uzaq olsa da, yalnız hər dəfə canlı olaraq tamaşaçı qarşısına çıxan aktyor və aktrisalara aid etmək olar. Əməkdar artist Naibə Allahverdiyeva da belə düşünür. Onun fikrincə, aktyor müxtəlif amplolarda çıxış etməyi bacarmalıdır. Mən o fikrinə heç razılaşmıram ki, aktrisa başqa plandadır. Aktrisa mənə elə gəlir ki, mən həmişə aktrisanın bir, o deyir, xəmir kimidir. Yəni, plastinin kimi olmalıdır. Aktrisadan hər hansı bir figur düzəltmək, figur düzəltməlidir rejissor. Sənət isə qurban tələb edir. Əməkdar artist Naibə Allahverdiyevanın da bu sənət yolunda etdiyi fədakarlıqlar göz qabağında olub. Aktrisa arıqlamaq üçün plastik əməliyyata da razı olmuşdu. İndi isə bu əməliyyatın əsl səbəbindən xəbər tutacaqsınız. Əməliyyat olundum, görək, bir ürəyimdə bir arzu var, bir obraz var, onu oynamaq istəyirəm, yəni o rolü oynamaq istəyirəm. Çoxsa ona görə əməliyyat elədim, Kleopatra oynamaq istədim. Amma görək də, nəsə, hələ ki, alınmır. İnşallah, yəqin ki, alınacaq. Mən inanıram ki, obrazı oynayacağım mən. Gözəl Kleopatra obrazını oynamaq çox aktrisaların arzusu olur. Azərbaycanda bu obrazın mahir ifaçıları az olmuyor. Xalq artisti Məleykə Əsədovanın da bəxti bu sarıdan gətirib. Xalq artistindən bu xəbərin necə qarşılanacağını maraqlananda isə... Məleykə xanım, onun üçün yazılmayıb ki, bu obraz. Yəni, təkcə onun üçün yazılmıyor ki, Məleykə xanım üçün. Bu, bütün aktrisalar üçün, aktyorluq, bütün dünyanın aktrisaları oynayır bu obrazı. Mənə elə gəlir ki, pis qarşılamaz mənə belə gəlir. Yəni, bəyən biz pis qarşılayırıq. O, məsələn, çıxır, deyir ki, mən səhnənin kraliçası ya. Yəni, hər kəs özünə bir ad qoyur da. Yəni, ürək istəyir o adı, deyir öz üçün. Mən də sabah çıxım, deyim ki, mən beləyəm. Hər kəsin öz... Özü nə istəyir, onu deyir də. Səhnənin kraliçası. Xalq artisti Məleykə Əsədova səhnədə yaratdığı obrazların şərəfinə özünü belə adlandırır. Naibə xanım isə coşdu, nə coşdu. Özünə ad verib ləqəb götürənlər aktrisanın hədəfinə tuş gəldi. Adı gərək xalq qoysun, xalq versin bu adı. Çünki insan özü-özünə ad qoyanda qıraqdan çox gülməli görsənir. İndi ona görə mənə elə gəlir ki, mən heç vaxt özüm adı qoymaram. Qoy xalq mənə o adı versin. Kraliça obrazını oynamağa iddialı olan Allahverdiyeva, bəs görəsən razı olarmı Məleykə Əsədova onun yaratdığı şedevr obrazlara müraciət eləsin? Aktrisanın cavabı isə hamını şoka salacaq. Bacarırsa gəlsin oynasın, Məleykə Əsədova gəlsin oynasın mənim obrazlarımı. Mənim Pəricadımı oynasın, sonra mənim Tomkamı oynasın. Anda bilərsən ki, samama cadu nə imiş? Deməklə ki, məni sənə əcinə patişağa qollaşçı göndərib. Sən ki, məni qollaşçılıqdan qovdum. İndi görərsən halətini. Oynaya bilsə gəlsin, oynasın. Amma mən inanmıram oynaya bilə mənim ki. Çünki mən özümə örümü vurmuşam. Bəli, o mənim kimi oynaya bilməz. Xalq artisti Məleykə Əsədovanın cavabı da özünü çox gözlətmədi. Amma tam fərqli. Əsədova yenə kraliçə obrazına hazırlaşır. Bu dəfə daha möhtəşəm. Doğrudan da mənim oynadığım obrazların, elə oynadığım Kleopatra da özü bir kraliçadır. Züleyha da, Şirin də, Selcan da, İlkcan da, hamısı Şahzadə, kraliçə belə bir obrazlardır mənim oynadığım obrazlar. Sonuncu da doğrudan da elə əsl, yəni kraliçadır. İngiltərənin kraliçasıdır. Maraqlıdır.
Bəs Naibə xanımın Kleopatra iddiasına Əsədovanın münasibəti necədir? Allah Verdiyevanın şok açıqlamaları qarşısında Məleykə Əsədova tam başqa obrazda göründü. Valla kim əgər aktrisalarımıza mən çox böyük hörmət edirəm, sənət adamlarına çox böyük hörmətim var, çox emosional olurlar, çox hissli olurlar, istedadlı aktyor aktrisalarımız Azərbaycanda çoxdur. Çox istedadlı bir aktrisadır Naibə xanım, çox xarakterli aktrisadır. Kimin ürəyi hansı bir obrazı istəyirsə, özünə inanırsa, təbii ki, səhnə elə bir şeydir ki, 3 saat ərzində nəyə qadirsən, göstərə bilirsən. Bu fonoqrama deyil, teatr sənəti də deyim, ən çətin sənətdir. Onun üçün deyirəm ki, teatr aktyorlarını, yəni... Mən deyirəm, hər zaman onlara hörmətlə yanaşmaq lazımdır. Əməkdar artist Naibə Allahverdiyeva Fəri Cadu tamaşasında yaratdığı cadugər obrazına öz möhrünü vurur. Əməkdaşımızın bəs siz o obrazı oynamaq istəyərdinizmi sualına Əsədovanın cavabı belə oldu. Bir dəqiqə, ujovisiyon qutardı. Yaxşı, kirləm şəhərin. Sağ olun.